xalq artisti Faiq Ağayev keçmişdə şov-biznes aləmindəki dostluqlardan danışıb. Sözbaz verilişində qonaq olan sənətçi münasibətlərin pozulmasının səbəbini açıqlayıb. Ona zəhrimar pul səbəb oldu. Kim daha çox qazanacaq, toyda kim çox oxuyacaq. Təmənna olan yerdə dostluq olmur. O illərdən çox az adam deyə bilər ki, sənət aləmindən mənim dostum qalıb. Böyük sevgi, həsrətlə Bakı payızı 88-i xatırlayıram. Zülfiyə Xanbabayeva, Aygün Kazımova, Samir Bağırov, Arzu Rızayev, Sevil Hacıyeva, İlqar Xəyal. Kulistə bir-birimizə azarkeşlik edirdik, dəstək olurduq. Sanki ortada birincilik məsələsi yoxdur, yarışmırıq, bir-birimizə kömək edirik. Daha sonra təbii ki, illər keçdikcə cavanlığın saflığı silinməyə başlayır. Estrada musiqisinin özülünü Aygünlə mən qoyduq. Daha sonra digərləri bizim açdığımız yolla rahat gedə bildilər. Məşhur aparıcı Samirə Mustafayevadan xəbər var. Samirə sosial media hesabında yeni fotolarını paylaşıb. Onun fotoları marağa səbəb olub. Paylaşım izləyicilər tərəfindən çox bəyənilərək xoş rəylər yazılıb. Teleaparıcı Vüsalə Kərimova sosial mediada paylaşım edib. Vüsalə Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda onun oğlu da yer alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub.